xalqımızın seçdiyi prezident hal-hazırda da neçə illərdir. Ona ümid eləyir ki, elə o da qalır. Vallahi hamımız ona ümid eləyirik. O olmasa biz nə qayrardıq? İndi Allah bilir uşaqlarımız hardır. 5 ildən bir keçirilir. Vallahi mən özüm də elə oranın üzvüyəm. Normal. Bundan artıq prezident gələcək, bəyəm. Bundan artıq gələcək prezident. Prezidentdir da, yola verir hər şeyi. Yaşayırıq, dolanırıq. Allah da arzu edir ki, günümüz bundan da yaxşı keçsin. Qeyb iştirak edəcəm. Orada sizdə şəxsidir və bilinmir cavablar. Orada bildirəcəm öz rəyimi. 15 ildən bir dəyişilməlidir prezident. Ona görə ki, 5 il vaxtı var da, o dəyişilməlidir. 7 ildən bir olsun. Ehtiyac yoxdur da bir dənə prezidentimiz var, bəs edir. Prezidentimizdən narazıdır. Yəqin ki, mən də həmin referendumda müsbət cavab verəm. Bundan sonra keçirilməsə yaxşı. Varımız da yeni bir prezidenti. Bundan yaxşı gəlir. Yəni də heç olmasa asası prezident olub rəhmətli. Özdən nəsə görüb, bacarığı var, işləyir, eləyir. Ağrısı yazı adını birini qoyacaqlar, bəddaqına qalacaq. Nə fərqi var? 5 il, 7 il. Əgər özünü doğrudursa, qoy 7 il olsa. Bizə əladır. Bizim üçün yap belə gözəldir. Onun atası da, çox görmüşsün oğludur da. Biz ondan razıyıq. Əla. Təki. Yenə həmən prezident olsun, ona başqa kimdir? Xeyrimizə desə 7 ildən olsun. Nə olar? Allah canlarına sağlıq versin, ömür versin. Dünyamız salamat olsun, burucumuz bol olsun, günü gündən bahalaşdırmasınlar hər şeyi. Çox pis baxıram buna, bu qəşək qanun deyil. Biz Türkiyə deyilir ya, biz Azərbaycanıq 5 ildən bir xalq kimi seçir, onu da seçsinlər. Mən belə razıyam, 5 ildən bir. Çünki görək özün göstərir, yoxsa 7 ilə getdi, yatdı da istirahatını eləyəcək, neyini prezidentdir.